Vətən bizimdir, onu biz qorumalıyıq, lazım gəlsə şəhid olmalıyıq. Bu sözləri 44 günlük vətən müharibəsində şəhid olan Elvin İslamov döyüşə yola düşməzdən öncə anası və atasına söyləyib. Elvin İslamovun xatirəsi bugün Milli Azərbaycan Tarixi Muzeyində anılıb. Günlük vətən müharibəsi zamanı şəhidlik zirvəsinə ucalan Elvin İslamovun xatirəsi anılıb. Milli Azərbaycan Tarix Muzeyində keçirilən tədbirdə şəhidin ailə üzvləri, döyüş yoldaşları və qazilər həmçinin ziyalılar iştirak edib. Milli Azərbaycan Tarix Muzeyi 1920-ci ildən fəaliyyət göstərir. Bu, Respublikada ən böyük muzeydir. Muzeydə 300 minədək eksponatlar saxlanılır, lakin onların arasında ən qiymətli, ən dəyərli eksponatlar bizim şəhidlərimizin, bizim qəhrəmanlarımızın şəxsi əşyalarıdır. Biz yanvar ayından başlayaraq toplanma işləri başlamışıq muzeydə və nəticədə eksponatların çoxluğuna görə Vətən Müharibəsi Fondu yaradılıb və belə bir qərara gəlmişik burada muzeydə Anadır Arzulara Hər Zaman Qarabağ adlı sərgin açılışı olsun. Biz belə bir sərgi bizim tamaşaçılara təqdim eləmişik. Mayın 19-da həmin sərginin açılışı olub. Orada 761 ədəd əşya nümayiş olunur, 101 nəfərin deməli əşyalar orada nümayiş olunur və o cümlədən də Elvinin də əşyaları hal-hazırda oradadır və bugün belə bir görüş biz muzeydə təşkil edirik. Qeyd edək ki, may ayından etibarən Milli Azərbaycan Tarix Muzeyində açılan Anadır Arzulara Hər Zaman Qarabağ adlı sərgi vətən müharibəsində qazanılan parlaq qələbəmizə və torpaqlarımızın azad edilməsinə həsr olunub. Burada döyüş iştirakçılarına məxsus eksponatlar yer alıb. Elə Elvin İslamov xatirəsini əks etdirən güşədə də ona məxsus bir çox əşyalar var. Yəni, bura gələndə tamam başqa bir abuhava yaranır. Yəni, uşaqların o əşyaları, hər birinin öz anı var. Onlar müharibənin abu havasını yaradır. Orada düşmən bayrağını da gördüyü, onların paltarlarını da gördüyü. Uşaqların çox əmanəti var evdə, hamının öz xatirəsi var. Əsgərlikdən gələndə bir etiqası var idi, xüsusi təyinatlılarda xidmət eləmişdi. Onu bacısı öz oğlu üçün yadigar olaraq götürmüş ki, oğluna verəcək. Üzərindən pul çıxmışdı, öz qanı bulaşmış pulu çıxmışdı. Bir başqa əşyalar da var idi. Anası inanırsız qıymadı. Onu da bir, necə deyim, elə bir dilə tutub o bir etqanı, bəzi əşyalarını bura qoyduq. Qıymadı, amma sonradan yumşaldı. Elvin İslamov 1995-ci ildə Yasamal rayonu Xaqan Dadaşov küçəsi 23 nömrəli evdə dünyaya gəlib. 158 nömrəli tam orta məktəbi bitirən Elvin 2013-2015-ci illərdə silahlı qüvvələrin xüsusi təyinatlılar bölümündə kəşfiyyatçı kimi hərbi xidmət keçib. Elvin İslamov, deməli, bizim qonşuluqda yaşayırdı. Allah cənnət eləsin. Onun lövhəsi o küçənin tirində vurulub. Hər oradan keçəndə, siz inanın, onun nurlu baxışları, o şirin baxışı, o səmimiyyəti məni qəlbimi şan-şan eləyirdi. Allah yerində onun olursun, Allah cənnət eləsin, valideynlərə səbir versin Tanrı, Allah xalqımızı var eləsin. Allah bu gözəl qələbəni bizə çox görməsin. Müzəffər ordumuzun da qarşısında başlayıram, Allah onların hər birini qorusun. Bakı Şəhəri Bulvar İdarəsində çalışan Elvinə 2020-ci il sentyabrın 21-də Yasamal rayon hərbi komissarlığından çağırış vərəqəsi gələndə o, anası Sevinç xanıma, atası Elçin bəyə tək bir cümlə söyləyib. Vətən bizimdir, onu biz qorumalıyıq, lazım gəlsə şəhid olmalıyıq və səhəri gün çağırış məntəqəsinə yollanıb. Onun son döyüşü Füzuli rayonunun Qorqan kəndində olub. Yağı düşmənlə ölüm-dirim savaşında silahdaşları ilə mühasirəyə düşüb. 23 gün sonra, oktyabrın 29-da Elvin İslamovun cənazəsi Bakıya gətirilib və səhərisi gün o torpağa tapşırılıb. Şəhid Elvin İslamovdan tək və yeganə səs yazısı qalıb. Savaşdan az əvvəl dostuna göndərdiyi şəhid olmağa gedirəm qardaş kəlmələri.